Biz əsir tutublar. Yəqin əsir düşərkəsinə aparırlar. İndi isə gedin. Ha, gedin! Ona inanırsa... Adam haqlıdır. Nə qədər ki güllələnməmişik, sağ qala bilərik. Bonsoir, une avant. Aporia. Alors, je ne savais pas ce que ça voulait dire, aporia, donc j'ai fait des recherches sur internet. Une aporia est un genre paléarctique et de lépidoptère, de la famille des pieradés et de la sous-famille des piranelles. Un papillon, donc. Alors, qu'est-ce que ça a à voir avec le film? Eh bien, rien du tout. En fait, c'était la mauvaise définition, même si c'est tout à fait vrai. Non, une aporie, par contre, c'est une difficulté à résoudre un problème, une contradiction insoluble dans un raisonnement. Exemple, je tourne un film d'horreur en Azerbaïdjan. Rick Revan roeit tegen de stroom op met deze horrorfilm, niet echt de gewoonte in de Azerische filmwereld. Nu, het is zijn eerste langspeler, maar hij draaide wel al twee kortfilms, Unfriended en Devil's Side, en die kan je op het internet terugvinden. Ook voor de acteurs is dit een eerste ervaring, want nog Talib Mehmedov, nog Mubariz Samadov, nog Ezel Yusubova speelden mee in een langspeler. Bu nedir Sehamiye bundan? Aizel Yusubova nous explique les conditions difficiles de tournage du film, puisque le film a été tourné pendant les mois les plus froids dans les montagnes en Azerbaïdjan. Et Rick Revan nous dit, effectivement, c'était pas facile. Parfois, il a fallu attendre que Ezel Yusubova arrête de pleurer pour continuer à tourner. Non, mais ce pays est un gentleman. Et d'ailleurs, vous allez le voir vous-même, il nous a envoyé une petite vidéo. Azerbaïdjan'dan herkese salamlar. Bu güzel günü, bu güzel anı sizinle paylaşmak benim için hakikaten büyük bir şereftir. Ve bunun için gurur duyuram. Her birinize ayrı ayrı təşəkkürümü bildirirəm. Mən Rick Revan, Aporia filminin rejissoru, senaryo müəllifi, operatoru və prodüseri olaraq sizin qarşınızdayım. Filmdən qısaca olaraq danışmaq istəyərdim ki, Aporia filmini 2018-ci ildə çəkişlərinə başladıq. Film Ejla ilə Arvin'in düşüşləri dərin bir çuxurdan bəhs edir və bu zamanla bu çuxur onların məzarına çevrilməyə başlayır. Deyəcəksiniz ki, bir filmdə həm operator, həm rejissor, həm senaryo müəllifi, həm işıqçı, həm montajçı, həm kolorist, həm prodüser olmaq bir nəfər üçün həqiqətən də çox çətindir. Təbii ki, film böyük bir komand işidir. Mən də istəyərdim ki, böyük bir komanda ilə filmi çəkim. Ancaq bunun üçün yaxşı komandaya və yaxşı büdcəyə ehtiyacımız vardı. Əlbəttə ki, filmi öz büdcəmə çəkdim. Filmi öz büdcəmə çəkdiyim üçün də çox az bir komanda ilə biz çəkişə start verdik. Eyni insanın film setini idarə etməsi həqiqətən çox qorxuncdur. Hər şey səndən sorumludur. Təsəvvür edin, eyni anda bir insan həm səhnəni qurur, həm işığını qurur, həm kamera planlarını qurur, həm aktyor və aktrisa ilə işləyir eyni anda və çəkişlərinə başlayır.
Bu tabii ki göründüğü kadar çok rahat değil, çok asan değil. Çok beni hakikaten yorurdu bu ve istediğim potansiyeli özümde alabilmirdim. Çünkü hakikaten çok yorulurdum ben bu proseslerde. Buna mecburduk çünkü bütçemiz hakikaten çok az idi ve komanda olarak da çok az bir komanda ile biz başlamıştık. Belki de Aporia filmindən mən düşündüklərimin bir qismini əldə edə bildim, həyata keçirə bildim. Halbuki istədiklərimi edə bilməm üçün mənə ətrafımda komandam və yaxşı büdcəm olması şərt idi. Düşünəcəksiniz ki, aktrisa heyəti daha öncə hər hansı bir filmdə rol almış aktyorlardır, aktrisalardır. Xeyr, elə deməzdim, çünki onlar sadəcə teatrda işləyən aktyor və aktrisalardır. Yəni digərləri isə sıradan bir insanlar idi ki, mən onları filmə çəkmişdim. Daha öncə qısa metrajlı filmlərim çox olub, ancaq tam metrajlı filmim, ilk filmim Aporia'dır. Bu hələ başlanğıcdır. Bu il yeni bir film üzərində işləyirəm. Təbii ki, yaxşı büdcəm olarsa, yay aylarında, payız aylarında filmin çəkişlərinə start verəcəm. İnanın, indidən çox həyəcanlıyam, çünki bu yeni filmim daha fərqli və daha yaxşı olmalıdır. Çox sağ olun. Dikkatiniz için minnettarım.